Ahmet, burada bu çıkıyor burada. Zaten sen hansı rayonda yaşıyorsun bu? Hörmətli tədbir iştirakçıları, hamınızı salamlayırım. Ekoloji Sabitlik İctimai Təşkilat tərəfindən 2015-ci ildə Azərbaycan Respublikasının Prezidenti yanında qeyri-hökumət təşkilatlarının Dövlət Dəstəyi Şurasının maliyyə yardımı ilə keçirilən layihənin təqdimatını açıq elan edirik. Şamil müəllim, bizim qonaqlarımız, əvvəl tanış edeyim, bizim qonaqlarımız Beynəlxalq Energetika Akademiyasının Ekologiya üzrə Elmlər Doktoru Şamil İsmailov, bizim Nizami Bələdiyyəsinin Heydər Rəhimov yoldaş bələdiyyənin işçisiyim. Bizim də nümayəndə işləyicimizdir. Tədbiri aparmaq üçün indi yəqin iş yapacaq. Layihənin adı Bakı şəhərində məişət toplantılarının idarə olunması üçün əhali arasında maarifləndirmə işinin və bələdiyyə birgə tədbirlərin təşkilidir. İlkin olaraq söz verilir Nizami rayon Bələdiyyəsinin komissiya sədri Heydər Rəhimov cənablarına. Elə buradan olar da. Salam, hər birinizi xoş gördük. Şamil müəllim, təşəkkür edirik ki, bizi tədbirə dəvət etmişsiniz. Tədbirin mahiyyəti olduqca həm maraqlıdır, həm də hər birimizi düşündürür. Çünki məişət tullantılarının təmizlənməsi ərazidə bugün bəşəriyyətin problemidir. Problem olaraq, yəni bizim ölkəmizdə bunlar bugün normativlarla tənzimlənir. Bu qanunlarla irəli gələn məsələlərdən, yəni açıq səhmdar cəmiyyəti mövcuddur. Məişət tullantılarının çeşidləməsi ilə bağlı Balaxanada bilirik ki, məişət tullantıları orada çeşidlənir. Biz biraz öncə parlament seçkilərini keçirdik və burada hörmətli deputatlarımız ərazidə aparılan qurulum işlərini yüksək səviyyədə həyata keçirdilər. Amma yenə də ərazidə problemlər var. Bu problemlərin aradan qaldırılması üçün bizim hörmətli Şamil müəllimin keçirdiyi bu tədbir və həyata keçirdiyi bu layihə önəmlidir və bələdiyyə tərəfindən bu layihənin həyata keçirilməsini biz dəstəkləyirik. Buyurun, Məruzə etmək üçün Ekoloji Sabitlik İctimai Təşkilatının icraçı direktoru, layihə rəhbəri, Beynəlxalq Energetika Akademiyasının Ekologiya üzrə Elmlər Doktoru Şamil İsmailov söylüyor. Mən də hamını salamlayıram. İlk növbədə bizim təşkilatdan qısa məlumat vermək istəyirəm. Bizim təşkilat Ekoloji Sabitlik İctimai Təşkilatı Respublikada qabaqcıl qeyri-hökumət təşkilatdan biridir. O faktiki olaraq ki, 1995-ci ildə fəaliyyət göstərir, 20 il yaxındır. Bu il ərzində bizim təşkilat 27 müxtəlif beynəlxalq və yerli layihələr həyata keçirmişdir. Mən demək istəyirəm, 2007-ci ildə bizim baniyat burada var. Bizdə Respublikada Azərbaycan Respublikası yanında qeyri-hökumət təşkilatlar dəstək şurası yaradılır və bu böyük iş bütün qeyri-hökumət təşkilat üçün təzə dövr başlayır. Mən demək istəyirəm ki, bizim bütün ideyalar biz həyata keçirməyə bacarırıq. Bundan sonra biz 7 il ərzində 7 layihə biz udmuşuq və çox maraqlı layihələr həyata keçirmişik. Bu bəzi plakatlar burada var, bu layihələr bağlıdır Abşeron, ekologiya ilə bağlıdır, su problemi ilə bağlıdır. Sonra orada plakatlar var, bizim rayon üçün çox mühüm problemlə hava çəkilməsi Zabudda yaxındır. Cəmaata təsir edir. Bu problemlə çox biz yaxşı işlər görmüşük. Eyni zamanda orada yaşayan əhali üçün biz öz vəsaitə görə məhəldən keçirmişik, öz təklifləri vermişik. Son 2 ildə, 2013-cü, 2014-cü ildə bizim təşkilat böyük layihə aparmışdır.
Bu layihə Avropa Şurasının tərəfindən maliyyələşdirilmişdir. Bu layihə çox mühüm problemlə, iqlim dəyişmənliyi ilə bağlıdır. Siz bilirsiniz, çox dünyada o çox mühüm problemdir, hamı bu problem bağlanır. Bu layihədə 6 ölkə iştirak edir. Bəlkə işitmişsiniz də şəhid təşkilatı ölkələri, bunun kim aiddir? Ukrayna, Belarusya, Moldova, Qafqaz regionu, Azərbaycan, Gürcüstandan və bizim qonşular. Bu layihənin nəticələri böyük problem sizə demək istəyirəm. Layihənin nəticələri nə olub? Nəticələri olub ki, Azərbaycan bu iqlim dəyişməyi qarşısında zəifdir. Siz bilirsiniz, 15 il ərzində Azərbaycanda böyük su basması, Kürd şəhərində böyük su basması olub. Sonra dağlı rayonlarda, regionda sel olub. Bu yaxında siz Lənkəranda görmürsünüz də bu. Bu yağışlar olub, yağışdan sonra su basması olub. Bu vəziyyət gəldidir. Ona görə biz bunu iqlim dəyişməyi Azərbaycan qabaqcadan tədbir görməliyik. Hökumət Kürdə tədbirlər görüb, o təbii fəlakət olmayıb. Buna baxmayın ki, 6 mindən ev su altında qalmışdır. İndi mən əsas məsələ keçmək istəyirəm. Bizim layihə, bu layihəsinin bizim mövzu ilə bağlıdır. Bakı şəhərində məişət qulağına idarə olunması üçün əhali arasında məlumatlar işləyir və bələdiyyə ilə təşkili layihəsi. Bu problemlə bağlı bir iki söz demək istəyirsiniz. Biz bu çox böyük problem dünyada. Bu problemə çox məşğul olurlar. Açıq Azərbaycan, Bakı şəhəri üçün, bizim rayon üçün bu böyük problemdir. Siz bilirsiniz, bu məişət tullantılı kirlənir, şəhəri kirləndirir. Eyni zamanda sanitar vəziyyət istəşir, infeksion xəstələr yağılır. Çox vaxt siz rast gəlir ki, zibil yandırırlar. Zibil yandıranda toksiki maddələr havaya uçur. Eyni zamanda xəstələr əmələ gəlir, hansı xəstəliklər? Allergik xəstələr çoxalır Azərbaycan. Bizdə pulmonoloji, ağciyər xəstələri, onkoloji xəstələri çoxalır. Bizim layihənin işçiləri təhlükəsində və həkimlər və professor var. Bütün məlumat bizdə var bu barədə. Ancaq benim qarşısında bunu almaq lazımdır. Sonra mən demək istəyirəm ki, bu sayədə mən deyim ki, Azərbaycanda böyük işlər görüb, dövlət tərəfindən zibili daşınması, yığılması, təşkil olunub, yeni zavod tikilir, səmtlər cəmiyyət təşkil olunub, bunlar bu işlə məşğul olurlar. Ancaq demək istəyirəm ki, bu əhali arasında, cavan arasında lazım olan təbliğat işləri, Tərizlər işlərini aparmırlar, vəziyyət yaxşı vəziyyət deyil. Ona görə bu işləri davam etmək üçün lazımdır, yaxşı tədbirlər keçirmək, cəmaatla görüşmək lazımdır, başa salmaq lazımdır. Sonra da siz bəlkə eşitmişsiniz, bəlkə televizorda görmüşsünüz ki, bu xaricdə zibili növündən asılı olaraq bir konteynerdə istifadə edirlər. Yəni bunu xarici tədqiqat sizə danışacağım. Bu çox xarici təcrübəsi öyrənək, onu istifadə edir. Bununla bizim layihə bağlıdır. İndi mən o layihə məlumat vermək üçün qabaqcadan sizə bir neçə termin demək istəyirəm ki, siz şagirdlər kimi biləsiniz. Bəlkə məişət tullantığı nə deməkdir? Kim bilir? Bəlkə eşitmişsiniz bəlkə. Bəlkə məişətləri insanın fəaliyyəti nəticəsində əmələ gələn zibil. Nə yığılır evdən, məktəblərdən, məsələlərdən, bu hamısı ümumi termin bəlkə məişət tullantığı işlədiklərə siz başa düşünün. Sonra bizim o layihə gedir, layihədə yazılır, məişət tullantığı idarə olunması. Bunun nə başa düşməlidir? Bakı siz yığırlar, daşıyırlar. Deməli, idarə edilməsi bu böyük termin, bu kompleks tədbirlərin birisində, kompleks mərhələdən ibarətdir. Bundan başlayır zibilin yığılması, zibilin daşınması, zibilin çeşidləsi, sonra da emalı, utilizasiya və s. Sonra da böyük tullantının çeşidləsi niyə lazımdır? O kim deyə bilər? Tələbələrdən, uşaq şəgirdlərdən. Tullantı, məişət olan çeşidləsi niyə lazımdır? Ayrı yığmaq. Niyə lazımdır? Nə bizə verə bilər? Təbiətdən məsələ. Bunu bir sözün deyək. Kim yaxşı çağırır, biz məqsəddir. Təbiətdə yönəşənlər sonra bunlar nəyə olar? Ayrı yığsa, kağıt ayrı istifadə eləmək olar sonra?
Yok, kağıdın zibildən istifadə olar. Yaxşı. İndi mən deyirəm, məişət çeşitməsi nə verə bilər? Birinci növbədə sizə duasın, məişət duaları yığılması çeşitməsi, birinci dəfə təbiət resursları qurmaq deməkdir. Deməli, bu zibillər, məişət bu elə bilə baxmır ki, bu zibil dolama. Bunu xam mala kimi baxmaq lazımdır. Nəfəmət bu niyətdə kimi, qaza kimi bunlardan çox yaxşı, qiymətli düzəlmək. Kağız düzəlmək, qadon düzəlmək olar. Sonra plasmasdan cürbəcür məişət, stullar düzəlmək olar. Şüşədən, başqa şeydən çox şey düzəlmək olar. Sonra ikinci məsələ, enerji qənaət. Bu enerji qənaət nə demək? Nəfəmət götürdək biz alümin istihsalıdır. Elmin çox, mən ki, özüm kimyaçıyım, bir neçə mərhələdən çox çətin layihədir bu. Ancaq bu qırıltından o alümini istihsalı edəndə bu 20 dəfə az gedir. Sonra o zibil keçməsi nə deməkdir? Deməli, bu zibil azalacaq. Mən misal gətirmək istəyirəm, Avstraliyada zibili atan zibildən cəmi 10% qalır, hamısı 90% istifadə edirlər. Kağızı, şüşəni, hamısı istifadə olunur, cəmi 10% qalır. Ona görə biz zibil azalanda, eyni zamanda torpağın kansa yerləşdirirlər də zibili. Böyük baxımdan gedərsə, böyük sıvaqlılar var, yeri yoxdur. Bu, torpaq yerləri azalacaq. Sonra ikinci məsələ, biz məişət dualarının kağız düzələndə, mən demək istəyirəm, siz bəlkə bilmirsiniz. Bir ton kağız düzəlmək üçün nə qədər ağac lazımdır? 17 böyük ağac kəsilir. 17 ağac. Deməli, biz məişət dualarından kağız götürsə, deməli, nə qədər biz ağac, nə qədər meşə biz olacaq. Sonra zibil azalanda, siz bilirsiniz, zibil çölüyür. Bu 7-6 sular çox təsir edir, kirlənmə gedir. Ona görə zibil azalsa 7-6 sular yaxşı vəziyyətdə çox kirlənməyəcək. Sonra ikinci məsələ orada var, zibil küləyində metan qazı əmələ gəlir. Metan qazı siz bilirsiniz, nəyə təsir edir? Qlobal istiləşməyə, o qalxır havaya, qlobal istiləşməyə gəlir. İndi mən sual vermək istəyirəm, qlobal istiləşməyə əsas hansı qaz təsir edir hava üçün, hansı qaz? Kim bilir, bu qalxırsın danışın. Karbon gazı, düzdür. Birinci, bütün dünya vuruşu, bizdir. Haricdən bir rəhdən bundan sonra böyük tədbir olacaq. Bu məsələnin məşğul olaraq. Karbon qazı, bütün millətlər istəyirlər, karbon qazı azalsın. Bütün Azərbaycan başqa ölkələr götürülür ki, bu əsas problemi budur. Sonra bir çox vacib problemi, siz bilirsiniz, dənizdə, çimərdə yerdə görürsünüz, koloklar uçur, yəni dənizdə doğru. Bu kolokları canlı, bu quşlar, ıspaqlar yiyirlər, sonra ölürlər. Siz bilirsiniz, bunu eləmək olmaz. Deməli, bizdə onlara minlərlə, il ərzində minlərlə quş, ıspaqlar ölür bu koloklardan. Ona görə biz kişilərmək, bu plasma koloklu zibildən çıxarsa, deməli, təbiəti biz qoruyuruq. Bu əsas olaraq, bu barədə çox məsələlər açıla bilər, iş yerlər, bu emanla məşğul olanda. Əsas bu məsələlə danışdım. İndi mən konkret keçmək istəyirəm, bizlər hansı işlər biz görmüşük, bizim layihədə. Birinci növbədə, mən demək istəyirəm, mən bu rayonda təzə köçdüm, bu rayonda 5-6 il yaşayım. Biz çalışırıq, bizim rayonda ekoloji işlər aparaq. Eyni zamanda bu layihə özündə ekoloji monitoring bizim Nizami rayonunda aparılır. Biz sizlə hamısı yerlər bu tanışdı. Biz götürdük əsas ərazi metrodan başlamış aşağı Çobanzadəyə görə. İndi gedirik biz metrodan başlamış, görsə gələyəndə bütün ağalı, su içirlər, nəysə, mazoz, hamısı kağızda metronu siz görürsünüz. Sonra ikinci, bizdə birinci yataqxana var orada yuxarıda, siz bilirsiniz, hamısı bəlkə çox adam orada yaşayır. Əsas məsələ orada bir balkonların hər yerdən atırlar, biz də qeydə alınmışıq. Sonra bir dənə balaca layihə, böyük problem çörülür. Bu konteynerdir, siz həmişə görürsünüz, yuxarıdadır, siz görürsünüz. 3 dənə konteyner. Birinci doludur, ikinci doludur, bütün zibil yerlər. 1 metrə cəmaat getmək qabağı istəmir ki, bunun
Hamısı yerdə bizimdir. Sonra bu ikinci yatıqxananın yanında biz orada olmuşuz. Nə qədər zibil, 30 metrə zibil konteyner var. Ancaq heç ki, ona getmək istəyən yeri atırlar. Həm də yandırırlar. Burada da yazılır, bu zibil atmayın, gəl atırlar. Şimdi geçsə gene orada zibili var. Sonra bu ərazi var, bu da bağ ərazi aşağıda var. Orada da uşaqlar yığışırlar. Görürsünüz, bisetkalar var. Görürsünüz, nə qədər zibili var orada, nə qədər butulka, su içirlər, hamısı atırlar. Burada bir maşının zibili var. Biz uşaqlarla tərbiyə işləri başa saldırıq olmaz bunu. Eyni zamanda bu balkondan biz Babek Daşkətə gələndə bu binanın altında sigaret, kağızı, hər şey biz görürük. Sonra biz çox bu çalışırıq ki, cəmaatla görüşək, danışaq, özlərdən. Onlar da deyirlər bizə, biz görüşlər olub cəmaatla. Sonra biz bu bütün məlumatı yığmaq üçün bizdə spesial anket biz hazırlanmışıq. Bunu çox cəmaat arasında sorğu aparır. Bu da yaxşı nəticədir biz görürük. Bir tərəfdən cəmaat düz deyir ki, biz gedəndə bizdə bu parklarda var konteynerlər. Yol üstlərdə, ancaqlar heç yerdə yoxdur. Diyor ki, biz ara ataq. Bu məsələ biz qalxızmaq istəyirik bizim deputatın. Heç olmasa dancaqlar betonun yanında olsun da burada. Yoxsa korobka qoyurlar ki, bunu da küləklə gedib yağılır. Sonra biz demək istəyirik, bizim monitoring biz əsasən aparmışıq Nizami rayonunda. Sonra bizim maraqlı idi, Sabunçu rayonunda nətəli vəziyyət, dənizin qırağında. Siz bilirsiniz, dənizin qırağında orada da Nadaran çimləkdə, orada da zibil kanalı görülür. O dənizin qırağında zibil yığanda, hamısı dənizə gedir, biz farklı yerdə alınmışıq ki, dəniz çiftləri, həmin şey bu, koloklar hamısı gedir dənizə. Sonra bundan başqa biz aparmışıq Nasimi rayonunda. Nasimi rayonunda da tələblərə görə gündə 2 dənə zibil çıxarır, sonra gəndə 2 dəfə zibil götürməlidirlər. Ancaq bəzi rayonda deməli 2 gün, 3 gün zibil qalmışdı, ona görə simbolik gəzirdik. Bu da şairin ortasında niyə fakaziyası yaranır, görürsünüz? Su içirlər gəlir zibil var. Yasamal rayonu, Respublika Xəsənin yanında. Bu da Nalimanov rayonu, gəlir 2 gün zibil çıxarmıyor, zibil doğur. Sonra ona şimdi demək istəydim ki, biz bunlar görüşdən sonra bizdən imkan yaratmışdıq ki, biz mən Avropaya getmişdim. Əsasən Almanya, Fransa və Qalanca şəhərində, orada Amsterdam şəhərində. Biz orada müsəqillər aparmışıq. Almanya'da əsasən Hamburg şəhərində və Stadthagen şəhərində. Orada çox maraqlı təcrübələr var. Orada bu Stadthagen'i görürsünüz, bilmiyorum. O Stadthagen çox gözəl şəhərdir, balaca şəhərdir. 25.000 ailesi var. Orada gözəl meydan var. 16-cı 18'e ait binalar var orada. Bu həmin meydana həftədə 3 dəfə yarımlıqa keçilir və tədbirlər keçirir. Yarımlıqa kimi bazar deməkdir da bu. Bütün saat 2'de yarımlıqa qutarır. 1 saat içində bütün şəhər təmizlənir. Onun üçün spesial bu yolcu maşınlar, görüş şokkalar var, yollar. Sonra bu qalan zibil, xırda zibil, sigaret neyse qalır. Bu da Fransa göstərir. Fransa Yelisey meydanı. Dünyada ən məşhur küçədir. Burada töz sulardan istifadə edirlər. Həmin toz sulardan Hamburg'da görmüşəm. Bazı bu yerdən qalan o zibil, onlar əlinə götürmürlər. Onlar spesial kəlbəli kimi şey var, uzun. Yerdə burada göstərilirlər. Bu fərqlər götürdü, bunun zibili qoyur qutuya. Sonra əsas məsələdir bu. Zibili yıxanda orada xaricilər bunlar ayrı kuloklar qoymurlar. Bu kulok hamısı bağlıdır. Deməli o iplər var, siz zibili yıxırsınız, bağlıdır. Bağlıdır verirsiniz. Göz maşın zibili bir də açıq kulok yoxdur. Deməli havayla alqası yoxdur. Sonra bu zibil, ben demiştim ki, müxtəlif konteyner istifadə olunub. Əsasən konteynerlər kağızın yığılması üçün, sonra plastik tullantılar üçün, şüşə üçün və başqa zibillər üçün. O da ancaq çox maraqlıdır, bu həmin bu gözəl meydanda siz bu konteyner görməyəcəksiniz. Ona burada xaricdən qonaqlar gəlir. Onlar konteynerlə zizilmələrdə yerləşilir. Bu göstərilir. Misal çelişkayla oradan aparırlar. Burada zizilmələrdə gələndə buradan yazırlar. Zibili çeşidini. Bunu ayrı-ayrı yığın, ayrı yerləşsin.
Bunu kimiləri də çox yüksək gəlmə eləyirlər. Biz də buna köçməliyik deyəsən. Sonraki o maraqlıdır, bu bağ yerlərdə, biz abışlı bağlarda, siz görürsünüz də, bu otu yandırırlar. Ancaq bunlar yandırırlar, yıxırırlar, sonra bu atılıb bir o yanacaq kimi.